Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 8-ci universitet dərsliyi kitabından səhifə 193 və 194-də olan mövzunun və buradakı tapşırıqların izahını verəcəm. Mövzumuz trigonometrik eyniliklərdir. Deməli, ABC düzbucaqlı üçbucağında iti bucaqların trigonometrik nisbətləri arasında aşağıdakı asılıqlar mövcuddur. Deməli, bax, düzbucaqlı üçbucaqda bu şəkildə. Düz bucağlı, üç bucağlı. Bucaqları A, B, C. Bu da düz bucağdır. İti bucaqlar A ve B bucaqlarıdır. Tərəfləri A, B ve C kimi adlandırsaq, yəni uzunluqlarını A, B, C kimi işarələsək, onda gəlin A bucağının sinusunu yazaq. A bucağının sinusu nəyə bərabər? Qarşıdakı katetin, yəni BC'nin, BC'nin uzunluğu A'dır da, A'nın hipotenuza nisbəti, C'yə nisbəti. Daha sonra B bucağının sinusunu yazsaq, B bucağının sinusu, B bucağının qarşısındakı tərəf B'nin hipotenuza, yəni C uzunluğuna nisbəti. İndi gəlin bu bucaqların kosinusunu yazaq. Kosinus bucağa bərabərdir. Kosinus A bucağına bitişik katetin, yəni B'nin C'ye nisbəti və B bucağının kosinusu isə B bucağına bitişik tərəf uzunluğu A'dır, A'nın hipotenuza, yəni C'ye nisbətidir. İndi burada fikir verin, hansılar bir-birinə bərabərdir? Sinus bucağa, kosinus bucaq B'yə bərabərdir. Sinus bucaq B'də kosinus bucaq A'ya bərabərdir. Buradan yazaq. Sinus bucağa bərabərdir kosinus bucaq B'yə. Sinus bucaq B bərabərdir kosinus bucaq A'ya. Bunların uzunluqları eynidir. İndi bu bucaqlara gəlin baxaq. A bucağı, A bucağı. Bax, düz bucaqlı üç bucağın iti bucağıdır da A ilə B. Biz bilirik yaxın ki, düz bucaqlı üç bucaqda iti bucaqların cəmi 90 dərəcədir. Çünki üçüncü bucağı 90 dərəcə olduğuna görə mütləq iti bucaqların cəmi deməli 90 dərəcədir. Buradan A bucağı nəyə bərabərdir? 90 dərəcə çıxılsın bucaq B-yə bərabərdir. İndi burada, baxın, gəlib burada bucaq A-nın əvəzinə 90 çıxılsın bucaq B qoya bilərikmi? Bəli, sinus, deməli, bucaq A'nın əvəzinə yazıram ki, 90 dərəcə çıxılsın bucaq B. Buradan da yazaq, sinus bucaq A bərabərdir. Bucaq A'nın yerinə yazdım, 90 çıxılsın bucaq B əvəzləməsi qoydum. Bu da oldu, axı, kosinus B'yə bərabərdir. Kosinus bucaq B'yə bərabər oldu. Deməli, biz buradan belə nəticəyə gəldik ki, sinus 90 çıxılsın bucaq B, kosinus bucaq B'yə bərabərdir. Bu şəkildə yəni yaza bilərik. Həmçinin, deməli, bunu buradan bucaq B bərabərdir 90 dərəcə çıxılsın bucaq A kimi yazsaq, bax, burada da yaza bilərik eyni şey. Sinus bucaq B bərabərdir. Bucaq B'nin əvəzinə yazaram ki, 90 dərəcə çıx bucaq A. Bu da bərabərdir nə olur? Kosinus bucaq A'ya bərabər olur. Bax, bu şəkildə deməli, trigonometrik eyniliklər mövcuddur. Yəni, çevirmələr apara bilərik. Belə, bunları öyrəndik. Daha sonra bir nümunə veribdir. Aha, gəlin buranı silim, nümunə üzərində izah edeyim. İndi burada bir nümunə verib. Məsələn, sinus 55 dərəcəni çevirək. Sinus 55 dərəcəni necə yaza bilərik? Sinus 90 dərəcə çıxılsın. 90-dan neçə çıxanda 55 qalır? Deməli, 5, 35 dərəcə. Deməli, 90 çıx 35 kimi yazarıq və bu da nəyə bərabər olur? Kosinus 35 dərəcəyə bərabər olur. Belə, burada bu cür yazıblar. Belə də yazmaq olar. Yəni, əslində burada bu cür izah olunubdur. Yəni, belə də yazmaq olar ki, sinus 55 dərəcə bərabərdir. Bunu kosinus 90 çıx elə 55 kimi yazıb. O da bərabərdir. Kosinus 35 kimi, 90-dan 55 çıxanda kosinus 35 kimi yazmaq olar. Yəni, hər iki üsul doğrudur yəni yazmaq. Deməli,
Deməli, buradan belə çıxır ki, sinus 55 dərəcə bərabərdir kosinus 35 dərəcəyə. Yəni 55 dərəcəli bucağın sinusu 35 dərəcəli bucağın kosinusuna bərabərdir. İndi gəlin tangensə baxaq. Deməli, görək A bucağının tangensi bəs nəyə bərabərdir? Bax, düz bucaqlı üç bucaqda bu A bucağının tangensi bərabərdir. Biz bilirik ki, daha doğrusu bilmirik, hələ indi öyrənirik ki, tangens alfa sinus alfa bölünsün kosinus alfaya bərabərdir. Alfa bucaq deməkdir. Burada alfanın əvəzində bucaq A olaraq yazılıb. Yəni A bucağı üçün yazılıb ki, A bucağının tangensi sinus bucağa bölünsün kosinus bucağa bərabərdir. İndi gəlin bunun isbatına baxaq. Deməli, biz bax burada yazmışdıq ki, sinus bucağa nəyə bərabərdir? A bölünsün C-yə. Bax burada işarə eləyim. A böl C-yə bərabərdir. Kosinus bucağı isə B böl C-yə bərabər idi. Gəlin yerinə yazaq. Deməli, burada sinus bucağının əvəzinə A böl C bölünsün. Kəsr xətti bilirsiniz ki, bölmədi də. Bölünsün. Kosinus bucağını yazsaq. Bu da B böl C idi də. Bunu hesablayaq. A böl C bölməni vurma ilə əvəz edib. İkinci kəsrin sürət məxrəcini dəyişirəm. C-lər buradan ixtisar gedəndə nə qalır? A böl B. İndi biz əvvəlki dərslərdə axı tangensin düz bucaqlı üç bucaqda bucağın tangensinin nəyə bərabər olduğunu öyrənmişdik. Demişdik ki, tangens qarşıdakı katetin bitişik katetə nisbətidir. Qarşıdakı katet burada görürsünüz A-dır, bitişik katet də B. Yəni A bucağının tangensi A böl B-yə bərabərdir. Görürsünüz burada da nə aldıq? A bucağının tangensi üçün A böl B aldıq. Deməli, biz bu düsturu öyrənəcəyik ki, tangens alfa bərabərdir sinus alfa bölünsün kosinus alfa. Bax bu bir düsturdur. Bunu öyrənirik. Bayaq üçün birinci üçün də düstur yazım. Sinus alfa bərabərdir. Bunu yazsaq ki, sinus 90 dərəcə çıxılsın beta. Bu da bərabərdir kosinus betaya. Bax, bu da bir düsturdur. Bunu yazım. Həmçinin kosinus üçün yazım bunu. Kosinus alfa da bərabərdir. Deməli, kosinus 90 dərəcə çıxılsın beta. Bu da bərabərdir sinus betaya. Bax, bu şəkildə sizə düsturlar çıxardıram. Bunlar, yəni, öyrənilməlidir. Triqonometrik eyniliklərdir, çevirmələrdir. Bunlar öyrənilməlidir. Sonra, növbəti, üçüncü bir düsturumuz. Sinus kvadratı. Burada yazıblar da bu birinci düstur. Hər biri üçün yazılım. Mən ancaq ikisi üçün yazdım. Üçüncü düsturumuz isə belədir. Sinus kvadratı bucaq A plus kosinus kvadratı bucaq A bərabərdir 1-ə. Bunun gəlin ispatına baxaq. Yenə də sinus bucaq A-nın bərabər, nəyə bərabər olduğunu bax burada bilirdik. A böl C-yə. Kosinus bucaq A isə B böl C-yidir elə. Gətirib gəlin yerinə yazaq. A böl C-nin kvadratı üstə gəl B böl C-nin kvadratı bərabərdir. Deməli, ortaq məxrəc gətirsək, C kvadratı sürətdə də olacaq A kvadratı plus B kvadratı. Elə bunu sadələşdirdik. İndi burada fikir verin. Pifaqor teoreminə əsasən, bu yuxarıdakı da bu aşağıdakı. Pifaqor teoreminə əsasən biz nəyi bilirik? Bu düz bucaqlı üç bucağın tərəfləri ilə bağlı. Bax, A katetdir, B katetdir, C isə hipotenuzdur. Biz bilirikmi ki, A kvadratı plus B kvadratı bərabərdir C kvadratına. Bəli, bu Pifaqor teoreminə əsasən biz bunu bilirik. Onda gəlin A kvadratı plus B kvadratının əvəzinə burada yazaq C kvadratı. C kvadratının C kvadratına nisbəti 1-ə bərabərdir. Gördüyünüz kimi ispat eləmiş olduq ki, deməli, sinus kvadratı bucağa plus kosinus kvadratı bucaq A bərabərdir 1-ə. Yəni, indi bunu da düstur kimi yazaq. Deməli, üçüncü düsturda buradan yazaq. Sinus kvadratı alfa plus kosinus kvadratı alfa bərabərdir 1-ə. Burada alfa yəni bucaqdır da. Bizim məsələlərdə bucağımız A olduğuna görə A yazılıb. Amma düstur olaraq öyrəndikdə, bax, bunları öyrənirik. Bax, bu şəkildə bu düsturlar öyrənilməlidir. Belə. Mövzu izahımız bu qədər.
İndi baxaq tapşırıqların izahına. Deməli, birinci tapşırıqda deyir ki, verilən ifadələri kosinuslu ifadənin A bəndində sinus 37 dərəcə. Bunu yazırıq. Necə yazırıq? Fərqi yoxdur, ikisi üçün də yaza bilərik. İndi kitabda yazılan kimi yazaq. Kosinus 90 dərəcə çıx 37 dərəcəyə bərabərdir. Bu da bərabərdir. Kosinus 90-dan 37 çıxanda 53 dərəcəyə bərabər olur. Növbəti bu birinci idi. İkinci də sinus 81 dərəcə. Bunu yazıram. Kosinus 90 dərəcə çıx 81 dərəcə kimi. Bu da bərabər olur. Kosinus 9 dərəcəyə. Üçüncü sinus 29 dərəcə bərabərdir. Kosinus 90 dərəcə çıx 29 dərəcə yazıram. Bu da bərabər olur. Kosinus 90-dan 29 çıxanda 1, 61 dərəcə. Dördüncü də sinus 64 dərəcə bərabərdir. Bunu da kosinus 90 dərəcə çıx 64 dərəcə kimi yazırıq. Bu da bərabərdir. Kosinus 26 dərəcə. Daha sonra baxaq B bəndinə. B bəndində verilən ifadələri sinusla ifadə edin deyir. B bəndinin birincisində kosinus 59 dərəcə. Bunu yazıram. Sinus 90 dərəcə çıx 59 dərəcə kimi. Bu da eləyir. Sinus 31 dərəcə. İkinci, kosinus 42 dərəcə. Kosinus 42 dərəcə. Bu da bərabərdir. Bunu yazıram. Sinus 90 dərəcə çıx 42 dərəcə. Bu da eləyir. Sinus, deməli, 48 dərəcə. Üçüncü də kosinus neçə dərəcə? 73 dərəcə. Bunu yazıram. Sinus 90 dərəcə çıx 73 dərəcə. O da bərabərdir. Sinus 90-dan 73 çıxırıq 17 dərəcə. Və sonuncu kosinus 18 dərəcə. Bunu yazırıq. Sinus 90 dərəcə çıx 18 dərəcə. Bu da bərabərdir. Sinus 72 dərəcə. Bu şəkildə çevirmələri apardıq. Baxaq indi ikinci tapşırığa. İkinci tapşırıqda birinci də verib sinus kvadratı 30 dərəcə plus kosinus kvadratı 30 dərəcə bərabərdir 1 olduğunu hesablamalarla göstərim. Deməli, biz əvvəlki mövzularda sinus 30 dərəcənin 2-də 1-ə, kosinus 30 dərəcənin isə kök altında 3 bölü 2-yə bərabər olduğunu bilirik. Bunu gətirib burada yerinə yazaq. Olacaq 2-də 1-in kvadratı, sinus 30 dərəcənin yerinə 2-də 1 yazıram, kosinus 30 dərəcənin yerinə kök altında 3 bölü 2 yazıram, bərabərdir. 2-də 1-in kvadratı 4-də 1, kök altında 3 bölü 2-nin kvadratı 4-də 3, 4-də 1-in üstündə 4-də 3 eləyir 4-də 4, bu da 1-ə bərabərdir. Gördüyünüz kimi ispat eləmiş olduq ki, həqiqətən də 1-ə bərabərdir. İkinci də nə deyir? ABC 3 bucağında, bucaq C 90 dərəcə. Deməli, bu şəkildə ABC 3 bucağı çəkirəm. C bucağı 90 dərəcədir. Tangens bucaq A-nın, A bucağın tangensinin 3-də 1 olarsa, iti bucaqların sinus və kosinusunu hesablayın. Deməli, tangens bucaq A 3-də 1-ə bərabərdir. Biz bilirik ki, iti bucağın tangensi nəyə bərabərdir? Qarşıdakı katetin bitki katetə nisbətinə, yəni BC-nin AC-yə nisbətinə. Əgər bu 3-də 1-ə bərabərdirsə, bu deməkdir ki, BC-nin uzunluğu 1-dir, AC-nin də uzunluğu 3-dür. Deməli, 1-i götürürəm bura, 3-ü götürürəm bura. Pifaqor teoreminə görə hipotenuzu AB-ni hesablayaq kök altında AC-nin kvadratı üstə gəl BC-nin kvadratı. O da bərabərdir. Kök altında 9 üstə gəl 1 elədi 10. Kök altında 10. Hipotenuz da oldu, kök altında 10. İndi bizə nə deyir? Deyir ki, iti bucaqların sinus və kosinusunu hesablayın. Aha, iti bucaqların sinus və kosinusunu. Gəlin, A bucağının sinusunu yazaq. Sinus bucağa bərabərdir. Qarşıdakı katetin hipotenuza nisbəti. Yəni, 1 bölünsün kök altında 10. Burada da məxrəzi ilə sağdan azı deyirsək, kök altında 10 böl 10 olur. Kosinusunu hesablayaq. Kosinusu olsa, kosinus bucağı A-nəyə bərabərdir. Bitki katetin AC-nin AB-yə nisbəti. AC 3-də, AB-də kök altında 10. Bu da eləyir 3 kök altında 10 bölünsün 10-a. Belə,
Bucaq B-nin sinusunu hesablayaq. Sinus bucaq B. Qarşıdakı katetin AC-nin AB-yə nisbəti. AC 3-dür. 3 bölünsün kök altında 10. Bu da eləyir 3 kök altında 10 bölünsün 10. Və B bucağının kosinusu. BC-nin AB-yə. Bu da eləyir 1 bölünsün kök altında 10. Yəni kök altında 10 bölünsün 10-a. Bu şəkildə deməli bucaqların bucaqların sinusunu və kosinusunu tapmış olduq. Müxtəlif üsulla, digər üsulla isə necə yazmaq olar? Məsələn, sinus bucağını tapdıq. Yazıram sinus bucaq A bərabərdir. Bunu yazsaq kosinus 90 dərəcə çıxılsın bucaq A kimi yazsaq. Bu da eləyəcək. Kosinus bucaq B. Yəni, A bucağının sinusunu neçədirsə uzunluğu, A bucağının sinusunun uzunluğu neçədirsə, B bucağının kosinusu həmin qiymət alacaq. Kök altında 10 bölünsün 10. Bu şəkildə yəni tapmaq olar. Həmçinin kosinus bucaq A bərabərdir. Sinus bunu 90 dərəcə çıx bucaq A kimi yazsaq, bu da olacaq sinus bucaq B. Yəni, A bucağının kosinusunun uzunluğu B bucağının sinusunun uzunluğuna bərabərdir. 3 kök altında 10 bölünsün 10. Yəni, iti bucaqlardan birinin sinusunu tapdıqsa, digər bucağın kosinusunu artıq məlumdur. Yəni. Bu şəkildə. Belə, baxaq, indi növbəti tapışırıq. Üçüncü məsələdə deyir ki, ABC bərabər tərəfli 3 bucaqdır. Deməli, 3 bucaq ABC bərabər tərəflidir. A, B, C. Yəni, 3 tərəfi də bir-birinə bərabərdir. A, B bərabərdir B, C-yə. O da bərabərdir A, C-yə. İndi nədir? Deyir ki, E, F, D isə düz bucaqlı 3 bucaqdır. Aha, bir dənə də E, F, D 3 bucağı çəkim. E bucağı düz bucaqdır deməli. E, F, D. Y bucağı 90 dərəcədir. FD-nin uzunluğunu verib 2, FY-nin uzunluğunu verib 1. Və deyir, ispat edin ki, C bucağının sinusu D bucağının kosinusuna bərabərdir. Deməli, bərabər tərəfli 3 bucağın bütün bucaqları 60 dərəcə olur. Yəni, bax, bu 3 bucağın bütün bucaqları 60 dərəcədir. C bucağının dərəcə ölçüsü də yəni 60 dərəcədir. İndi gəlin D bucağına baxaq. Deməli, YD-nin biz bilirik ki, düz bucaqlı 3 bucaqda 30 dərəcəlik bucağın qarşısında duran katet hipotenuzun yarısına bərabər olur. Gördüyünüz kimi burada 30 dərəcəlik bucaq qarşısında duran katet hansıdır? YF. YF deməli FD-nin yarısı olmalıdır. FD-nin uzunluğu 2-dir, 2-nin də yarısı 1-dir. Gördüyünüz kimi 1 olur. Deməli D bucağı neçədir? 30 dərəcəyə bərabərdir. İndi gəlin baxaq. Sinus bucaq C, yəni sinus 60 dərəcə. Həqiqətən də kosinus 30 dərəcəyə bərabərdir. Deməli 60 dərəcənin sinusu bilirik ki, kök altında 3/2-dir. 30 dərəcənin də kosinusu kök altında 3/2-yə bərabərdir. Biz bunları, yəni bu dərəcələri əvvəlki dərslərdə öyrənmişdik ki, 60-dır, 30-dır, 45-dir. Bunların sinusu, kosinusu, tangensinin neçəyə bərabər olduğunu yəni öyrənmişdik. Baxaq, indi 4-cü tapşırığa. 4-cü məsələdə deyir ki, iti bucağının sinusu və kosinusu bərabər olan düz bucaqlı üç bucaq haqqında hansı fikirləri söyləmək olar? Hansı bucağın sinusu və kosinusu bir-birinə bərabərdir? Nə vaxt o sinus alfa bərabər olur kosinusa? Biz bilirik ki, yəni öyrənmişdik də bu dərəcələri. Sinus 45 dərəcə ilə kosinus 45 dərəcənin qiymətləri eynidir. Sinus 45 dərəcədə kök altında 2/2-yə bərabərdir. Kosinus 45 dərəcədə kök altında 2/2-yə bərabərdir. Bu o deməkdir ki, deməli, nə vaxt bucağın sinus və kosinusu bir-birinə bərabər olur? Həmin bucaq 45 dərəcə olarsa. Deməli, burada iti bucaq 45 dərəcə. Bu iti bucaq 45-dir, bu burası da 45-dir. Deməli, bu hansı düz bucaqlı 3 bucaqdır? Bərabər yanlı düz bucaqlı 3 bucaqdır. Belə, baxaq indi 5-ci tapşırıqa.
5-ci tapşırıqda isə sadələşdirin deyir. A bəndində sinus 18 dərəcə çıxılsın, kosinus 72 dərəcə bərabərdir. 18 dərəcəni yaza bilərikmi? Sinus 90 dərəcə çıxılsın. Ya sinus 90 çıx 72 kimi yazacağın, ya da kosinus 90 çıx 18 kimi. Yəni hər ikisini yazmaq olar. Çıxılsın kosinus 72 dərəcə. Bu da eləyir kosinus 90'dan 18 çıxanda 72 dərəcə çıxılsın kosinus 72 dərəcə. Bu da kosinus 72-dən kosinus 72 çıxanda qalır 0. Növbəti B bəndində kosinus 54 dərəcə bölünsün sinus 36 dərəcə veribdir. Kosinus 54-ü yazsaq ki, sinus 90 dərəcə çıx 54 dərəcə kimi. Burada da sinus 36 dərəcə. 90'dan 54 çıxanda qalacaq sinus 36 dərəcə bölünsün sinus 36 dərəcə. Belə. Bu da neçə eləyir? Sinus 36, sinus 36. Eyni ədədlərdir də böləndə 1 eləyir. C bəndinə isə baxsaq. C bəndində də veribdir. Davamından yazaq. Sinus kvadratı 40 dərəcə plus sinus kvadratı 50 dərəcə. Sinus kvadratı 40 dərəcə plus sinus kvadratı 50 dərəcəni. 50 dərəcəni yazsaq. 90 dərəcə çıx 40 dərəcə kimi. Bu da bərabərdir. Sinus kvadratı 40 dərəcə. Üstəgə sinus kvadratı 90 dərəcə çıx 40 dərəcə. Bu eləyir kosinus kvadratı 40 dərəcə. Sinus kvadratı 40 dərəcə plus kosinus kvadratı 40 dərəcə. Görsünüz, dərəcələr eynidir. Deməli, bu 1-ə bərabərdir. Bu yazılışım siz çaşdırmasın. Yenə də deyirəm, gəh belə yazıram, gəh belə yazıram. Yəni, hər ikisi doğrudur. Hər ikisini göstərməyə çalışıram. Yəni, burada sinus kvadratı 90 dərəcə çıx 40 dərəcə əvəzinə kosinus kvadratı 90 dərəcə çıx 50 dərəcədə yaza bilərdiniz. Bu da kosinus kvadratı 40 dərəcəyə bərabərdir. Yəni, hər iki cür də yazsaz bu doğrudur. Yəni, səhv deyil. Baxaq 6-cı məsələ tapşırığa. 6-cı tapşırıqda deyir, A iti bucaq və tangens bucaq A 2-yə bərabər olarsa ifadənin qiymətini bizdən soruşur. A bəndinə nə verib? Sinus bucaq A plus 2 kosinus bucaq A bölünsün kosinus bucaq A. Bunu ayrı-ayrı kəsir kimi yazsaq. Sinus bucaq A bölünsün kosinus bucaq A. Üstəgə, burada da yazsaq ki, 2 kosinus bucaq A bölünsün kosinus bucaq A kimi. Burada indi sinus bucaq A bölünsün kosinus bucaq A bizə nə verirdi? Tangens bucaq A-nı verirdi. Plus, burada da kosinus bucaq A-lar ixtisar geçsək 2 qalar. Tangens bucaq A-nın qiyməti 2-dir. 2 üstə gəl 2 bərabərdir, deməli 4-ə. Və sonra B bəndini də yaza. B bəndində də sinus bucaq A plus kosinus bucaq A bölünsün 2 sinus bucaq A çıxılsın kosinus bucaq A verilibdir. Bu cür misallarda, deməli, nə edirik? Bax, sürət və məxrəci hər ikisini kosinus bucaq A-ya bölürəm. Bax, burada olur sinus bucaq A plus kosinus bucaq A. Bunu obşi bölmək yazmaq, elə ayrı-ayrı bölmək deməkdir. İki dəfə yazmayayım deyə, elə ayrı-ayrı yazıram hər ikisini. Həmçinin məxrəci də. 2 sinus bucaq A bölünsün. Kosinus bucaq A çıxılsın. Kosinus bucaq A bölünsün. Kosinus bucaq A. Gördüyünüz kimi həm surəti, həm məxrəci eyni bir ədədə böldüyüm üçün qiymət dəyişmir. Yəni, mən burada heç bir dəyişikliyi aparmış olmuram. Çünki həm surəti, həm məxrəci bilirik ki, eyni bir ədədə bölə, vura bilərik. Mən də böldüm eyni bir ədədə. İndi sinus bucaq A, bax, burada sinus bucaq A bölünsün. Kosinus bucaq A nə verir bizə? Tangens bucaq A. Kosinus A-lar burada ixtisar gedir, üstə gəl 1 qaldı. Məxrəcdə də yenə 2 sinus bucaq A böl kosinus bucaq A eləyir 2 tangens bucaq A. Burada da kosinus A-lar ixtisar gedir, çıx 1. Bərabərdir. Tangens bucaq A-nın qiyməti bilirik ki, 2-dir. 2 üstə gəl 1. Burada da 2 vur 2, çıx 1. 2 üstünə 1 gələndə 3 eləyir. 2-2-yə vuranda 4, 4-dən 3-ün çıxanda 4-dən 1-in çıxanda 3. 3-ü də 3-ə böləndə 1.
Deməli, doğru cavab elədi 1. Belə uşaqlar, səhifə 194-də olan, həmçinin 193-dəki də mövzu var idi sonu. Bax, bu yeni mövzunu, trigonometrik eyniliklər mövzusunu izah eləmiş olduq. Bu videomuzda bu qədər. Sağ olun.